Bura Yasamaldır. Yuxarı mərtəbədən Maraq TV Azərbaycan üçün çəkirəm. Yeni tikililərə baxanda bu illər ərzində nə qədər dəyişdiyini görmək olar. Baxın. Gecə görüntüsü çox gözəldir. Aşağıda Yasamalın həyət evləri. Yəqin ki, burada nə vaxtsa dəyişəcək və o yeni binalardan sonra qarşıda rayonlara gedən magistral yoldur. Belə.